Bu gece göylerde durna sorağı, səma zolaq zolaq zər içindədir. Eyvanda bir kisə dipçək torpağı, gördüm ki buğlanır, tər içindədir. Bildim ki bu gecə torpaqda yatmaz, sığmaz qabığına tumlar bu gecə. Çaylar da pərvazdır, daşlar da pərvaz, bəlkə rişələnir qumlar bu gecə. İndiki nəfəsi isinib yerin, İndiki gecəni göyərdir bu yaz. Çiçəkləmək olar, gül açmaq olar, bu yaz gecəsində qocalmaq olmaz. Bu yaz gecəsində çöl bayır oyaq, bu gecə baharla könlüm şərikdir. Bu gecə bir ağac, bir yamac olmaq, bu gecə çöl olmaq bəxtəvərlikdir. Bu gecə baharla qol boyun olub, sabaha yol almaq bəxtəvərlikdir.